Biz ise artık yavaş yavaş istedik ki, qonaqlarımızı dəvətləyək. Bugün çok maraqlı qonaqlarımız var. Ve o kadar maraqlı mövzular etrafında danışacak. Bu insanı, mən demək olar ki, yəni gələcəyini bilirdim deyə, yenidən kəşflədim. Mən her zaman onun yazdığı kitabların... demək olar ki, alırdım, oxuyurdum. Hətta biz teatrda bizdə belə gözəl bir ənənə var idi. Əməkdar artist Rasim Cəfər, Qurban İsmail, xalq artisti. Biz müəyyən bir kitabı götürürük, oxuyuruq. Sonra ondan sonra müzakirə üçün yığışırıq. Və dəfələrlə olub ki, bu insanın əsərlərini biz müzakirə eləmişik. Amma bugün isə biz onu fərqli cəhətdən sizə təqdim edəcək və fərqli tərəfdən tanıdacaq. Beləliklə, həm yazardır, həm filosofdur. Həm travel bloggerdir, bir də ki, psixologdur. Rövşən Abdullaoğlu gəlsin. Xoş gördük, Rövşən bəy. Salam eləyəkim, xoş gördük. Gəlin, əyləşin. Çox sağ olun. Deməli, ilk dəfədir gəlirsiniz bizim studiyamıza. Xoş gəlib, səfa gətirmişsiniz. Ailəmizdə sizi görməyimizə çox şadıq. Ailəmizin bir üzvü olursunuz. Hal-hazırda sizdə çox gözəl bir çay süzüləcək. Mən gedirəm çay süzməyə. Və mən istəyərdim ki, əyləşəsiniz. Əyləşin, rahatlaşın. Kəşfilədi, bildi ki, siz dünyanı gəzməyi xoşlayırsınız. Ümumiyyətlə, tamaşaçılar sizin kitablarınızdan sizi çox yaxşı tanıyırlar. Və hətta bu nəinki Azərbaycanda, artıq Türkiyədə də, Amerikada da istər-istəməz sizin yazdığınız kitabların populyarlığı demək olar ki, artıq bütün dünyada var, gəzir. Bu bizi sevindirir. Sadəcə olaraq biz indi sizin məhz travel tərəfdən, yəni dünyanı kəşf eləməyinizdən, maraqlı tərəfdən kəşf eləmək istəyirik və tamaşaçılara təqdim eləmək istəyirik. Bugün bizə nədən danışacaqsınız? Argentinadan, Afrikadan, Antarktidadan, haradan başlayacaqsınız? Necə başlayacaqsınız? Buyurun. Öncə onu deyim ki, yəni səyahətlərə mən bir turist kimi getmirəm. Səyahətlər mənim fəaliyyətimin bir hissəsini təşkil edir və mən... Əslində, bu səyahətlərdən həm ilham alıram və eyni zamanda orada əldə elədiyim məlumatları öz əsərlərimdə mən köçürürəm. Bədii çalarlar verib, bədii rəng verib, onu əsərlərimdə istifadə edirəm. Məsəl üçün, Afrika səyahətlərinin nəticəsində Ləpirçi silsilə romanım ərsəyə gəldi. İrlandiyada olan səfərlərimdən Abaddon intellektual psixoloji detektivi ərsəyə gəldi. Yəni, hər səyahət yaradıcılığım üçün bir material olaraq bir bazaya çevrilir. Və eyni zamanda da səyahətlərdən sonra insanın dünya görüşü də zənginlənir. Təbii, yüzdə yüz artır. Bir psixolog olaraq, yəni nəzəri bilgilər həmişə praktik bilgilərlə üst-üstə gəlməlidir. Bəzən olur ki, məsələn, nəzəri olaraq insanların xasiyyətləri haqqında, temperamentləri haqqında çox şeylər öyrənirsən. Ancaq gedib onları əyani olaraq görəndə, bu artıq insana tamam, yəni nəzərdən başqa bir bilgilər də verir. Psixologsuz da və çox maraqlıdır ki, Rövşən müəllimin o kitabları bir çox dillərdə nəşr olunur. Rus dilində, ingilis dilində, təbii ki, öz ana dilimizdə və bu həqiqətən də məncə böyük bir uğurdur. Çünki başqa bir xalqı nümayəndəsi əgər Azərbaycanlı yazarın yazdıqlarını oxuyursa və çox bəyənirsə, nə xoş bizə. Və əlbəttə ki, səyahəti düşünürəm, hər kəs sevir. Bir də bir insan ki, filosofdur, bir insan ki, psixologdur, travel bloggerdir və eyni zamanda yazardır. Sizin biraz baxışınız tamamilə fərqli olmalıdır. Bəli. Necə tutaq ki, seçim edirsiniz? Bu dəfə mən bu ölkəni seçəcəm və nəyə görə seçirsiniz? Yəni, mənim seçdiyim ölkələr fərqlidir. Adətən səyahətə gedirlər ki, haradasa dincələsən, daha konfortlu, 5 ulduzlu bir hotellərdə yerləşəsən. Ancaq bir çox insan var, bundan zövq alır. Bu da onun öz seçimidir. Mənim seçdiyim ölkələr, məsələn, Afrika ölkələridir. Yaxud da Latin Amerikası ölkələri, Antarktidada olmuşaq. Burada əsas ölkənin ümumiyyətlə özü ilə tanış olmaqdır, insanlarını hiss etməkdir, adət ənənəsini görməkdir. Baxın, hal-hazırda görüntülər təqdim olunur. Sizin bizə təqdim etdiyiniz bu görüntülər, bizdə olan görüntülər tamaşaçılara təqdim olunur. Afrikada bir bazardır. Bu rəsmin baxanda mənə elə gəlir ki, durub Afrikaya getməyə ehtiyac yoxdur. Bizim özümüzdə də bu qədər... Bu pigmey tayfasının bu patişahıdır. Bu pigmey tayfasının patişahıdır, bəli. İlk olaraq da mənə dedilər ki, kəndə daxil olmayaq, biz patişahdan icazə almalıyıq. Mən də hələn bilmirəm ki, patişah kimdir də. Bu da sən demə yanımda dayanıb. Çünki adam fikirləşir ki, patişahdır başında bir tacı, nəsə bir xüsusi bir özəl bir geyimi olmalıdır. Sonra bizim o bələdçidir, Robert. O təqdim elədi ki, bəs patişah budur. Özü də ancaq ox və yay patişahdadır. Nə maraqlı. Yəni, başqa heç kəsə ixtiyar yoxdur ki, yay oxdan istifadə eləsin. Orada da diqqət edirsiniz, yay ox yalnız patişahın əlindədir. Rövşən, bilirsiniz nə maraqlıdır? Bax, tutaq ki, siz getdiniz hansısa bir qəbiləyə, elə deyilmi?
müəyyən bir görüşlər olmalıdır da, bir xəbərdarlıq etməlisiniz ki, mən filan kəs, filan kəs sizin qəbiləyə gəlmir. Tutaq ki, biz növbəti ildə Elinurdan həmin Afrikanın, tutaq ki, həmin kəndə getmək istədik. Nə etmək lazımdır? Kimdən bağlantı qurmaq orada lazımdır? Orada necədir? Öncə bələdçi axtarmaq lazımdır. Aha. Bələdçi problemi ciddi problemdir. Çünki bələdçini tapandan sonra, o bələdçi doğrudan da o məbləği alandan sonra səni o istədiyin yerlərə aparacaq ya yox, bu bir sual altındadır. Bəzən olur ki, bələdçi yarı yolda pulu alır, çıxır gedir. Bir dəfə bizdə belə bir hadisə oldu, bələdçi ilə danışdıq. Kilimancaro uçmuşam, Kilimancaro aeroportundan gəlib bizi götürməlidir. Zəng edirəm, bələdçi telefonda cavab vermir. Bir yarım saat orada gözlədik, sonra bir nəfər başqa biri gəldi. Bu da dedi ki, ingilis dilində də bilmir, bələdçi ancaq müəyyən qədər bilirdi. Bu dedi ki, mən də baxıram ki, siması tanış gəlmir. Bu deyir ki, mən o gəlmədi, onun yerinə mən gəlmişəm. Bizi apardı bir səhralıq kimi bir yerə, bir dənə böyük bir o safari ciplərindən biri yaxınlaşdı, iki hündürboy qara dərili düşdü. Bu da bizi təhvil verdi onlara. O da dedi ki, yəni həmən adam gəlməyəcək, sizi o yerlərə mən aparmalıyam və ödənişi də əvvəlcədən verməlisiniz. İndi burada sən fikirləşirsən ki, mən pulu verəcəm, adam çıxıb gedəcək. Sonra deyir ki, yüklərinizi də yükləyin bu cipə. Adam fikirləşir ki, tamam, orada qərar verməlisən. Artıq orada bilmirsən ki, davam edəyəsən ya tamam deyəsən. Ümumiyyətlə, səyahətə çıxanda bax, bu cür hadisələr, maraqlı hadisələr daha yadda qalan olur. Bax, bir də gəlin burada bu... mən öz bayraqlarımızı görürəm. İndi bax, bunun çox gözəl bir tarixi var. Rövşən indi özü danışacaq. Buyurun. Deməli, biz həmişə səyahətə gedəndə, məsələn, məxsusən Afrikada, çox ucqar kəndlərdə yaşayan tayfalara, qəbilələrə, hansı ki çox tanınmış qəbilədir, onları gedib görürük. Hazırda ekranda gördüyünüz bu pigmey tayfasıdır. Bunların bu dəqiqə sayıları həddindən artıq azalır. Biz bunu gedib Uqandada bu bir kənddir, Rubenzor dağları tərəfdə biz orada gedib görüşdük və həmişə də hansı bir qəbiləyə gedəndə onların geyimləri yoxdur, bir çətin şəraitdə yaşayırlar. Biz onlara bir t-shirtlər, bir paltarlar hədiyyə edirik. Və eyni belə bir fikrə gəldi ki, bu paltarları yəni onsuz da hədiyyə edirik. Nə güzel, hə. Bir hardasa bir öz mədəniyyətimizin və ölkəmizin bir tanıtımı da olsun. Yəni həm ticarət, həm ziyarət. Həm xəritəmizi görsünlər, həm ölkəmizi tanısınlar. Həmişə ölkəmizin bayrağı, adı, atributlarını biz orada həkk edirik. Və bunları verəndən sonra bu o t-shirtlər xarab olana qədər bunlar əyinlərindən çıxartmayacaqlar. Və maraqlı da orasıdır ki, bunları müxtəlif bloggerlər, hətta müxtəlif dünya kanallarından gəlib onları çəkirlər. Və çəkəndə bizim ölkənin atributlarını əynində görəcəklər. Çox gözəl düşünmüşsünüz. Bu yenə də həmin o pigmey tayfasıdır. Orada növbəti şəkillərdə də görəcəksiniz. Biz, məsələn, çox tanınmış Efiopiyada yaşayan Omi vadisində. Bu, indi padişah mənə ox atmağı öyrədir. Yəni, əziz qonaqlarına ox atmağı... Bu pigmey tayfasının nümayəndələri hamısı orta boyludur, balaca boyludur, elə mi? Onlar çox Afrikanın, ümumiyyətlə, dünyanın ən kiçik boylu xalqı sayılır. 1 metr 53 santıdan boyları o tərəfə qalxmır. Hətta bir müddət bunları bir primatların növü kimi ov edirdilər. Məsələn, mən burada başqa bir tayfa var, onu bilmirəm şəkili olacaq. Bu hadza bir tayfasıdır. Bunlar dağda yaşayırlar. Çox belə bunların yanına getmək üçün bunların geyimləri də demək olar ki, yoxdur da. Yəni belə çox heyvan dərisindən özlərinə bir paltar tikirlər. Və ilk dəfədir ki, nəsə görürlər öz dərinizdə. Kameranı çəkdim, onlara göstərdim. Onlar orada şok yaşayırlar. Bunun bir videosu da var. Onlar baxırlar ora və həyəcana gəlirlər ki, özünü orada görürlər. İlan bağları gəlmir. O hadza bir tayfasının padşahıdır. Təsəvvür edin, bilsələr ki, Azərbaycanın ən ana televiziyasında bugün onlardan danışır. Sevinçlərin tərkli yüzləri olmazdı. Bunlar sonra o yanında onun mühafizəçisidir, o gülən. O mənə öz paltarını göstərir ki, bu şir dərisidir. Üstündə də görsədir ki, bax, mən bunu ovlamışam. Kim ki bu şir dərisini ovlayır, əyninə geyinir, o bu tayfanın bir qəhrəmanı sayılır. Mən çox maraqlı olan bir çox suallar var. İstəyirəm ki, vaxt itirmədən dərhal sualları verim Rövşən bəy sizə. Çünki baxın, siz təsəvvür etdiyiniz Afrika ilə gedib gördüyünüz Afrikanın arasında nə qədər fərq var idi? Və yaxud Argentina olsun və yaxud Antarktida olsun. Bilmirəm, indi biz çatdıracaq hamısı barəsində qısa-qısa da olsun. Göylə yer qədər fərq var. Məsələn, mən Afrikaya getməmişdən əvvəl mən düşünürdüm ki, ola bilərmi ki, elə bir yer olsun, ora sivilizasiyanın əyağı dəyməsin. Və fikirləşirdim ki, yoxdur da, bu artıq bir 100 il əvvəldə qaldı. Ancaq gedib bu tayfaları görəndən sonra mən gördüm ki, doğrudan elə insanlar var ki, həqiqətən o keçmiş o primitivliyini bunlar qoruyublar, sivilizasiya onlara gedib çatmayıb. Məsələn, Mursi tayfasıdır, Surma, Bana tayfaları, bu Hazabi tayfaları. Bunlar həqiqətən tam primitiv bir şəraitdə yaşayırlar, komalarda yaşayırlar. Bunlar ancaq yığıcılıqla, əkinçiliklə məşğuldurlar. Bunların
qida vasitələri demək olar ki, ancaq bu cür bu vəhşi təbiətdən bunlar alırlar və dövlətin özü də bunların işinə bir növ qarışmır. Yəni bunlar özləri üçün yaşayırlar. Öz aralarında vuruşurlar. Hətta biz ora getməmişdən əvvəl bələdçi deyir ki, mən bilmirəm ki, biz ora gedib çıxa biləcəyik, yoxsa yox. Yerli oradakı adamlarla əlaqə saxlayır. Çünki əgər iki tayfa bir-birindən vuruşursa, məsələn biz getməm, biz bir dəfə bir Harar şəhəri var. Bu çox məşhur bir şəhərdir. Öz kofesindən dünyada tanınır. Ora getmək istəyirdi. Uçuş Diredao'dan oldu. Kiçik bir təyyarələrdə Diredao şəhərinə uçduq. Baxıb görürük ki, yenə də klassik bir yanaşma, bələdçi yoxdur. Bizləri yəqin yenə də aldadıblar. Sonra bizə xəbər verdilər ki, şəhər mühasirədədir. Yəni bu şəhəri tərk edib istədiyiniz yerə gedə bilməzsiniz. Burada indi bir neçə tayfa bir-birinə vuruşub, o tayfalardan biri şəhəri tam mühasirəyə alıb. Giriş çıxışları da bağlıdır. Bu cür hadisələr də olur. Bu cür hadisələr də olur. Mənim bir şeyin maraqlıdır, Xəcə. Mənim maraqlıdır ki, məsəl üçün, Afrikada gördüklərimizə bədii hansı formanı əlavə eləyib siz əsər yazdınız? Əsərinizdə istədiyinizi çatdıra bildinizmi tamaşaçıya? Məsələn, Ləpirçi əsərində bu Pigmey tayfalarından yazmışam. Pigmey tayfalarının həyatı 1884-cü illəri ehtiva eləyir. O tayfaların Afrikanın ən ağır günləridir. Müstəmləkə siyasəti yürüdülür, tayfalar bir-biri ilə vuruşur. Yəni, çox acınacaqlı bir şəraitdə yaşayırlar. Mən orada gördüyüm onların mədəniyyətini, onların düşüncə tərsini, onların miflərini, onların əsatirlərini mən o əsərə köçürmüşəm. Və əsərin də bir geniş bir mesajı var. Bu tayfa digər tayfalara başa salmalıdır ki, biz də sizi kimi insanıq. Çünki bunları heyvan bilib ovluyurlar. Yaxşı, indi insanı heyvandan ayıran əsas o məqsəd, o parametr nədən ibarətdir? Bax, bu qəhrəmanın indi vəzifəsi budur ki, digər tayfalara başa salsın ki, bu Pigmey patişahı və bu Pigmeylər, biz də sizi kimi bir insanıq. Bu Antarktidaya keçməzdən əvvəl maraqlı gəldi. Bu 1884-cü ildən ta günümüzə gələrək də, elə deyilmi? Bu tayfalarda insan axı hər zaman dəyişir, inkişaf edir də. Yəni, heç mi istəmədilər həyatlarına bir dəyişim olsun, yeni bir rəng qatsın? Həyatlarına məmundurlar, yəni xoşbəxtlər onlar. Bu sual da mənə maraqlı idi ki, nəyə görə bu sivilizasiya, bir inteqrasiya bunlar eləmirlər? Bir məqamı deyim ki, o bir səfərdə bəzən 20 bizim bələdçimiz olurdu. Bu da mühüm nüansdır. Bütün səfər boyu 2 daimi bələdçimiz olurdu. Tayfaya girməmişdən əvvəl o kəndin axsaqqalından icazə almaq lazımdır və oranın da bir bələdçisi sənə bir yolculuq eləməlidir. Ona görə bir səfərdə bəzən olurdu 20-25 biz bələdçimizi dəyişirik. Böyüyə hörmət hər zaman. Bilirsiniz necə, önəmli olmalıdır, biz onu qoruyub saxlamalıyıq. Aferin. İndi isə keçir alırıq Antarktidaya. Çünki Antarktidanı biz ilk dəfə özümüz üçün məktəb illərindən keçirməyə başlayırıq və özümüzdə, beynimizdə müəyyən suallar yaranır. Və bizim operatorumuz Vüqarın çox maraqlı bir dünya görüşü var və belişdən öncə də Vüqar bir çox Antarktida ilə bağlı sualları ünvanladı Rövşən müəllimə ki, bax, məsəl üçün belə bir sözlər gəzir, söhbətlər gəzir ki, Antarktidada yaxınlaşmaq olmaz, müəyyən qadağalar var, müəyyən məsafələr qoyulur. Rövşən müəllim haradasa təsdiqlədi. Görək indi Rövşən müəllim. İndi mən istəyərdim ki, gəlin bir balaca Antarktida səyahət eləyək, siz bizə baxın, danışın tamaşaçılara və Antarktidanı daha yaxından göz önündə canlandıraq. Antarktidaya bizim səfərimiz, uçuş bizim xəttimiz oldu İstanbul, oradan Braziliya, Braziliyadan Argentinaya getdi Buenos Aires-ə. Buenos Aires-dən daxili uçuşla odlu torpağa getdi, arxipelagına. Haradasa daxili uçuşun özü elə 4 saat 20 dəqiqə vaxtımızı aldı. Ondan sonra xatirələrinizi dondurmaq istədiyisən, elə mi? Ondan sonra Ushuaia-ya getdi. Ushuaia, bunlar yerli xalq deyirlər, fin del mundo, yəni dünyanın sonu. Çünki ondan o tərəfə artıq Beagle kanalıdır, Drake boğazı və Canub okeanı, bir də Antarktida. O deyirlər dünyanın sonudur, ondan o tərəfə artıq heç bir şey yoxdur. Siz sənə yanmadınız, eləmirdiniz, gedin bir gözümlə baxın, görünlə var. Gözlə görmək tamam başqa bir şeydir. Ora artıq Ushuaia-dan 1200 kilometri biz gəmi ilə gedirik. Drake boğazı da çətin boğazlardandır, orada bir dəniz tutması oldu, bir gün kayutdan bayra çıxa bilmədim, bu da ayrı bir söhbət. Antarktida çatanda yol ərzində bir neçə bizə orada briefinglər keçirilir və briefingə qatılmaq məcburidir. Əgər qatılmasan, quruya düşmə icazəsi vermirlər. Orada çox sərt onların nəzarət var və qaydası var. Bəzi briefinglərin mövzusu bundan ibarətdir ki, bu torpaqda, Antarktidada, torpaq deyirəm, orada torpaq yoxdur, buzdur. Bu buzlu materikdə nəyi etmək olar, nəyi etmək olmaz. Olmazlardan biri budur. Onların ekosisteminə heç bir formada toxunmaq olmaz. Yəni, əgər bir hansısa şibiyə gördüyün bir
nəsə bir bitki gördün, onu bastalamaq icazən yoxdur. Çünki sən onu bastalasan, o bir 50 ilə o boyda olub. Yəni 1 santı, 1 milli 50 ilə, 100 ilə o boyda gəlib çıxıb. Olmazlar onu, daha çoxdur. Nəinki olmazlar daha çoxdur. Oranın canlılarına yaxınlaşma olmaz. Məsələn, pinqvinlərə yaxınlaşa bilməzsən. İndi hardasa bir 5 metrə yaxın onlarda bir məsafə, ara məsafəsi saxlamaq lazımdır. Pinqvin sənə yaxınlaşa bilər, sən yaxınlaşa bilməsən. Bəzən bizdə olur. Pinqvin insanı görəndə yəni reaksiyası nə yəni, olur? Onlar inan mən fikirləşdim ki, ora gedəndə pinqvin bizdən qaçacaq. Ancaq pinqvin sənin üstünə gəlir. Mən bələdçilərdən o olan bələdçiləri də hansısa bir elm adamlardır, bu sahənin mütəxəssisləridir. Deyirəm ki, bunlar nəyə görə belə eləyir də? Yəni hürkmürlər. Deyir ona görə ki, bunlar insan görməyiblər. Bunlar bizi bu canlı növünün yəni bir üzvü kimi bilirlər. Bəlkə də öz sürülərinin bir üzvü kimi görürlər. Elə bilirlər ki, onlar da pinqvindir. Çünki məsələn yəni təbiətdə necədir? Heyvanları görürsən, onlara hücum çək. Bunlar artıq insanla kontakta gedib və bilir ki, bu bir təhlükə mənbəyi ola bilər və ilaxır. Bunlar o şeyi bilmirlər. Yəni rahat bizə yaxınlaşırdılar. Yaxınlaşan zaman bələdçilər dedi ki, dayanmaq lazımdır. Yəni onlar özdə onlar bir marşrutları olur, bir pinqvinlərin yolu olur. O yoldan gedib gəlirlər. O yolu dağıtmaq olmaz. Yəni bu xəttini video görüntülərdə bəzən biz görürük həqiqətən də sıralamanı belə nəzərə alaraq çox maraqlıdır. Birisi çox gedir öndə, arxasında. Populyasiyaları çox belə qayda qanunla sistemlənir. Quruya düşməmişdən əvvəl mütləq olaraq bizim bütün xüsusi paltarlar verilir. Bəli. Paltarlarda ciblərimiz xüsusi toz soranlarla toz soranlanır. Çünki istəmirlər ki, özümüzlə ora bir torpaq nümunəsi aparaq, bir hansısa bitki toxumu ora aparaq. Çünki ekosistem tamlığı ilə qorunmalıdır. Nə maraqlıdır. Qayıqlara gəmi deməli sahilə hardasa bir 100 metr, 50 metrdə saxlayır. Qayıqlarla biz gedirik. Qayıqlara minməmişdən əvvəl xüsusi çənlər var. Ayaqqabılarımızı o da uzun çəkmələrdir. Salırıq onun içərisinə xüsusi şotkaların. O da belə deyim də mikrobları, bitkiləri, canlıları ödən xüsusi məhluldur. O məhlulla ayaqqabıların altı yuyulur. Kim ondan verir? Sonra qayığa minilir və gedir ora. Qaydanda eyni prosesdə şey davam edir. Üstünüzdə heç nə götürə bilməzsən. Yeridir də ora, eləmi? Ancaq buna baxmayaraq bu qanunlar təzə qüvvəyə minib. Əvvəllər buna riayət etmədiklərinə görə ora insanlar özləri ilə bəzi canlılar ora gətirib. Məməllər sinfindən, bitkilərdən, quşlardan belə bəzi nümunələr gəlib. İndi onun qabağını almaq istəyirlər ki, başqa yerin təbiəti ilə oranın təbiəti bir-birinə qarışmasın. Bax, belə bir sual yaranır məndə ki, təsəvvür etdiyiniz Antarktida və gedib gördüyünüz Antarktida arasında nə qədər fərq vardır? Çünki biz istəsəmə dərs vaxtında da öyrənirdik axı, Şimal Buzlu Okean, Antarktida, gedəcəyi nə görə bilərik? Məsələn, mən ora getməmişdən və fikirləşdim ki, orada nədir buzdur. Yəni, oranın təbiəti yalnız buzdur da, bu məni yorar. Ancaq getdim, gördüm ki, elə deyil. Yəni, bir ikinci dəfə şansım olsaydı, mən böyük həvəsində Antarktidaya gedərdim. Nə cəlbələdi sizi orada? O buzun özünün elə gözəlliyi var ki, yəni onu biz indi buz deyəndə deyirik ki, ağ hansısa bir donmuş su parçasıdır. Ancaq elə deyil. Onun o icebergləri görmək, icebergların yanından gedirsən. Icebergdə görən kimi Titanic yadınıza düşür. Yəni, istər-istəməz də canınızı zərbələ düşür. Orada bir gəmi var idi. Deməli, bu elə o gəmini görəndə Titanic yadınıza düşdü. Antarktidanın sahilində bu qəzaya uğrayıb və orada da qalıb. Orada da qalıb, bunu bir nümunə kimi orada qoyublar, hardasa insanlara da bir mesajlar ötürür. O buzun özü gözəlliyi, o pinqvinlərin özünü görürsən, tamam fərqli bir canlı, öyrəşmədiyin bir mühit. Bir də ki, oranın insana ötürdüyü hansısa bir aura var. Enerjisi yəni, bu var. Enerjini bütün yerlərdə insan hiss edir. Məsələn, Avropada, Afrikada, Antarktidada, Latin Amerikasında ancaq Antarktidanın ötürdüyü enerji tamam başqadır. Bugün sizin bizə ötürdüyünüz və sizin tamaşaçıya ötürdüyünüz enerjiniz o qədər maraqlıdır. Çox sağ olun gəlmisiniz. Və mən düşünürəm və elə layihə rəhbərində xüsusi bir fikir oldu dedi ki, biz yenidən, yenidən sizi dəvət eləyəcək. Bu dəfə bilirəm ki, əli dolu gələrsiz, kitablarınızla gələrsiz. Çünkü biz de sizin okucularınızı sevirik. Və ən əsası əziz tamaşaçılarınız, bax bütün bu danışdıqlarımızı video halında görmək istəyirsinizsə, Rövşən Abdullaoğlu YouTube səhifəsinə daxil olacaqsınız. Daha ətraflı məlumat ala bilərsiniz. Çox sağ olun gəldiyiniz üçün. Minnətdarım, sizi yola salırıq. Yenidən sizinlə görüşmək ümidilə. Bugünlük sizə hələlik deyirik. Xoş oldu sizi. Çox sağ olun, mənə də xoş oldu. Minnətdarım, çox sağ olun. Belə, nə gözəl hisslərimiz oldu.